sualınız var da, bizim təhsilə başladığı sualınızı dediniz ki, tərkə tərkəsində, həmin media tərəfdən, həmin şəhətlər tərəfdən, komanda yolculuq, əzəzlər, konserlər bağlı. Komanda qurtaq, 2 yılda gəlgətlərin komandanın sözlərini qarşıdır, komanda bağlı. Və ikinci sualınızdan qarşı ki, Qarq son üçündə oyunlarının, daha sonuna qədər ikinci oyunlarının Qarq Əsbəyonunda qərar qəbul olundu. Və belə, insanların qurban olunacaq, yəni, o zaman olacaq.